Axşamınız xeyir, hörmətli xanımlar və cənablar, istəkli televiziya tamaşaçıları. Axşamınız xeyir olsun, əziz muğam sevərlər. Hamılıqla xoş gördük sizi. Hörmətli tamaşaçılar, bugün Azərbaycan dünyada həm də zəngin mədəni dəyərləri ilə tanınır və qəbul olunur. Əsrlərdir xalqımızla yol gələn adət, ənənələr müasir dövrdə azərbaycanlıları dünyanın mədəni həyatına daha da yaxınlaşdırıb və Azərbaycan dünyaya öz mədəni dəyərlərinin tanıdılması prosesini uğurla həyata keçirir. Bunun son illərin mədəni hadisələri də təsdiq edir. 2003-cü ildən başlayaraq Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin rəhbərliyi ilə mədəniyyətin inkişafı sayəsində həyata keçirilən tədbirlər məhz bunu deməyə əsas verir. Təbii ki, bu məsələnin təməlində məhz dövlət başçısının qədim tariximizə, şanlı keçmişimizə, mədəni irsimizin bütün sahələrinə, ana dilimizə və ədəbiyyatımıza məhəbbəti və hörməti dayanır. Muğam sənətimiz də mədəni irsimizin təməl daşlarını təşkil edir. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun rəhbəri, UNESCO və SESCO-nun xoş məramlı səfiri Mehriban xanım Əliyeva məhz Azərbaycan muğamının dünyada tanınılması naminə böyük işlər görüb. Muğam Aləmi Beynəlxalq Festivalının və muğam müsabiqələrinin keçirilməsi yolunda şəxsi təşəbbüs və səy göstərib. Əziz muğam sevərlər, biz yenə muğam yarışmasındayıq və bu axşam Azərbaycan televiziyası və radiosunun, eləcə də Mədəniyyət kanalının canlı yayımında 7-ci muğam televiziya müsabiqəsinin növbəti dinləməsində görüşməkdən məmnunluq hissi keçiririk. Və qeyd etməliyik ki, Heydər Əliyev Fondunun dəstəyi, Azərbaycan Mədəniyyət Fondunun layihəsi əsasında Mədəniyyət Nazirliyinin yaxından iştirakı, Azərbaycan televiziyasının təşkilatçılığı ilə keçirilən və dünyanın bir çox ölkələrində yayımlanan 7-ci muğam televiziya müsabiqəsinə baxmağa hər birinizi dəvət edirik. Hörmətli tamaşaçılar, gənc xanəndələrimiz bir daha böyük şair Məhəmməd Hüseyn Şəhriyarın yaradıcılığına müraciət edəcəklər. Şair Şəhriyarın misraları çox səmimi duyğular üzərində qərar tutub. O şeirlərində həyatın şirinini də, acısını da aydın poetik ifadələrlə rəsim edib. Şair Necə Keçdi Ömrüm adlı şeirində həyat yoluna nəzər salır. Bir uşaqlıqda xoş oldum, o da yer-göy qaçaraq. Quş kimi dağlar uçub, yel kimi bağlar keçdi. Ürəyimdən xəbər alsan, necə keçdi ömrüm? Göz yaşımla yazacaq, mənim günüm ağlar keçdi. Lakin bununla belə şair yaradıcılığında nikbin hislərə geniş yer ayırıb. Bu, xüsusilə qəzəllərində öz ifadəsini tapıb. Şərq poeziyasının ənənələrini əsərlərində yaşadan Şəhriyar, məhəbbətdən, ülvi duyğulardan böyük şövqlə yazıb. Çoxları incikdi ki, sən onlara naz eyləmsən. Mən də incik ki, mənim nazıma az eyləmsən. Hər baxışda çalırsan kirpiyi mizraf kimi, bir qulaq ver bu sınıq könlü nəsaz eyləmisən. Əziz dostlar, buna bənzər gözəl misralar bu axşam gənc xanəndələrin də ifasında səslənəcək, muğamlarımız bizə zövq verəcək. İndi böyük məmnuniyyət hissi ilə istərdik hörmətli münsiflərimizi təqdim edək. Əslində, siz onları çox yaxşı tanıyırsınız və biz sevərək bunu şərt olaraq qeyd edəcəyik. Əlbəttə. Respublikanın xalq artisti, qüdrətli sənətkar Əli Baba Məmmədov, axşamınız xeyir. Sadıq sizi salamlamağa. Alqışlar sizin tərəfinizədir. Dəyərli böyük sənətkarımız, Respublikanın xalq artisti Arif Babayev. Xoş gördük Arif müəllim, axşamınız xeyir. Respublikanın xalq artisti, təkrarsız Səkinə xanım İsmayılova, axşamınız xeyir. Respublikanın xalq artisti, sevimli Mələk xanım Əyyubova. Xoş gördük. Hörmətli ziyalımız, Azərbaycan Bəstəkarlar İttifaqının katibi, əməkdar incəsənət xadimi Sərdar Fərəcov. Axşamınız xeyir. Və sözsüz ki, Muğam Televiziya Müsabiqəsi layihəsinin icraçısı Azərbaycan Yazıçılar Birliyinin katibi İlqar Fəhmi. Axşamınız xeyir. Hörmətli tamaşaçılar, istəkli muğam sevərlər, qəzəl və muğamlarımızın dinləyicilərə verdiyi zöv xanəndələrin ifasından, onun sənətkarlıqdan çox asılıdır. İfaçılıq tarixində belə xanəndələrimiz çox olub. Onlardan biri unudulmaz sənətkar Mütəllim Mütəllimovdur.
Onun sənətkarlığı təbii ki, gənc nəslə bir örnəkdir, nümunədir. Ağcabədədə dünyaya göz açan və Qarabağ xanəndəlik məktəbindən öyrənən Mütəllim Mütəllimov sənətə öz yolunu seçib, muğamlarımızı özünə məxsus şəkildə ifa edib. Çahargah, Orta Mahur, Mirzə Hüseyin Seygahı, Şur və başqa muğamları incəliklərinə qədər dinləyicilərinə çatdırıb. Mütəllim Mütəllimov Müslüm Ağamayev adına filarmoniyasının solisti olub və geniş tamaşaçı auditoriyası dəfələrlə onun məlahətli səsini eşidib. Kamil ifasından böyük zövq alıb. Xanəndə təsnifləri ustalıqla oxuyan sənətkar kimi də tanınıb və sevilib. Mütəllim Mütəllimovun çoxsaylı muğam pərəstişkarları tərəfindən bəyənilməsinin başlıca səbəbi, onun bir sənətkar kimi xalq ruhuna yaxın olması, muğam sənətini dərindən bilməsi, klassik muğam ifaçılığını qoruyub saxlaması, ənənələrdən yaradıcılıqla istifadə etməsi idi. Hörmət tamaşaçılar, təəssüflə bildiririk ki, Azərbaycan televiziyasının qızıl fondunda Mütəllim Mütəllimovun canlı görüntüləri yoxdur. Lakin Azərbaycan radiosunun qızıl fondunda qorunub saxlanılan lent yazılarından birini hal-hazırda sizə təqdim edəcəyik. Mən isə öz növbəmdə yollanıram gözləmə otağına. Səni iştirakçılar gözləyirlər, onlara dəstək ol. Çiçəklər güldük, hər gülşənə vardım, çiçəklər güldü, sevdalı bülbüllər səlamə gəldi. Hər bəzmə yoğradım, meylər töküldü. Qədəhlər öpüşüb, Kur'anə gəldi, aman aman. Güzəllər yandı, xəyalə döndü, bülür qəhqəhələr meylən töküldü, susmuş kaman çalar ilhamə gəldi. Ol qara tənlərini dağıtdım yüzək, baxdım hər zülfün düşmüş bir yüzək, güya gecələr qarışmış gündüzə. Ölülər nəşədən diyanə gəldi, ayda, da. Sən ellər bağında təzə qunçəsən, mən sənin yafrağın olaydım, ay. Nazlısan, sazlısan, güldən incəsən, mən sənin oğradın olaydım, ay qızaman, ayda, ayda. İpəkdir, qumaşdır, sən işlədikin, yarın xəncərdir, gümüşlədikin, hər dəm acıqlanan da od işlədikin, qalamış dodağın olaydım, ay qızaq. Rahim əl çəkərmi öz diləgindən, Rahim əl çəkərmi öz diləgindən, ölüb qurtarmadıq yar giləyindən, hər dəm asılmaq üçün ağ biləgindən,
Kızın kurbanın olaydım ay kız, sana nenem kurban aydım. Dibine dedem. Bəli, gözəl bir ifanı dinlədik. Xanəndə, mütəllim, mütəllimin səsini eşidib zövq aldıq. Elə bu ovqatla biz davam edirik sırada dinləmələrdir. Amma gənc xanəndələri təqdim etməzdən əvvəl istərdim onları müsabiqə boyunca müşahidə edəcək tükənməz enerji və istedad sahibi olan musiqiçiləri təqdim edim. Beləliklə, tarda müşahidə edir Rüstəm Müslümov. Kamançada Elnur Salahov. Balabanda Adil Müslümov. Nağarada Siyavuş Kərimov. Qanunda Aysu Sadıqova. Uda İdris Hüseynov. Beləliklə, Heydər Əliyev Fondunun dəstəyi Mədəniyyət Fondunun layihəsi əsasında Mədəniyyət Nazirliyinin yaxından iştirakı Azərbaycan televiziyasının təşkilatçılığı ilə keçirilən 7-ci Muğam televiziya müsabiqəsinin növbəti axşamına start verik. Söz Güləriz həmkarım Nurlanadadır. Buyur. Çox sağ olun, Emin. Gördüyün kimi burada əhval-ruhiyyə çox yaxşıdır və bu deməkdir ki, bizim iştirakçılarımız artıq tam əminliklə çıxışlarına hazırdır. Özü də birinci iştirak edəcək şəxs Nəcibə Məmmədov hal-hazırda yanımdadır. Əhval-ruhiyyə necədir və birinci çıxış etməyə hazırsanmı? Axşamınız xeyir olsun. Mən də hər kəsi və dəyərli müslər heyətinizi salamlayıram. Əhval yaxşıdır, şükür. İnşallah yaxşı olar. Nə ifa edəcəksən? Cahargah Muğamın bəstəngər şöbəsi. Biz sənə uğurlar arzu edirik. Buyur, səhnə sənindir. Müzik
verdi könül, şəm kimi yodlar dayanır. Eşki pərvanədən öyrənmiş, o əyləncə sanır. Qanunur çeşməsi canım ateşler içinde gör necə qar salanır. Ay aman, yar ay aman, ay aman. Dikmişəm göz üzünə, sanma təcüblü bunu ya. Ey, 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 ey. Dikmişəm göz üzünə, sanma təcüblü bunu. Könül uymur ki dünyaya o müjganı anır. Heç zaman sönməyəcək, ateşimiz çox itidir. Güclü tufan kimi gözyaşımız dalğalanır. Ay da, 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 ay da. Qəlbimi əsir gəmin, ay da, ay da, ay da, ay da, ki dünyaya bunu yar inanır. Şəhriyar köhnə hərifdir, bu fələk mən uşağam. Könlümü mat edib gör necə əyləncəyə sanır. Əman, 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 hər dən
yüreğin xəncərdir, qaşların kaman. Dala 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 ya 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 İki yolmuş əsiri qəminə, vermərəm mən ki dünyaya bunu yar inanırayım, əm, əm, yar, yar, əm. Mədəbə ilk ifasını təqdim etdi, tamaşaçılar sizi alqışladı. Söz hörmətli münsiflərindir, biz nə qədər azərbaycanlıyıq, bir o qədər də müasirik. Amma azərbaycançılıq ideyalarını qoruyub saxlayırıq və ənənələrimizə sadiq. Elə müsabiqənin də öz ənənəsi var, ilk olaraq Aqsaqqal danışır. Əli Baba müəllim, söz sizdə. Əziz və çox hörmətli muğamsevərlər. Axşamınız xeyr olsun. Bu bizim balaca balamız çox gözəl oxudu. Həmişə gözəl oxuyur. Bir gün də biraz mikrofonla əlləşdi. Ona görə də biraz həyəcan keçirdi, amma əybi yoxdur. Səhnədə hər şey olur. Dəstənigar oxudu,
oxudu, düz oxudu, müxalif oxudu. Müxalifin üstünü dillərdə, ona məqlubdur, əslində məqlub deməkdir, amma tafotu yoxdur. O da oxudu, Mənsur yerə deyildi, mahnını da gözəl oxudu, yaxşı oxudu. Mən 9 verəcəm də, 9, ancaq 9. Təşəkkür edirik, davam edək. Hörmətli ustadımız Arif müəllim, söz sizdə. Axşamınız xeyir olsun, hörmətli qonaqlar. Pis oxumadı, yaxşı oxudu, mənim xoşuma gəldi. Amma Əlbaba müəllim o təsnifini bəstənin yardan sonra o tutdu mu belə, mənə bir təhər gəldi belə, gərək onun özündə bir təsnif oxuyudun ya Əlbaba müəllimin təsnifini ayrıca oxuyudun. Müxalif oxudun, tərkib oxudun, şöbələri yaxşı oxudun. Mənim də xoşuma gəldi, mən də sənə 9 verirəm. Davam edək, Səkinə xanım İsmayılova. Axşamınız xeyir olsun. Əlbəttə ki, nəzər alsaq ki, bizim qızımız doğrudan da iştirakçıların arasında ən yaxşı az olan iştirakçımızdır. Amma buna baxmayaraq, hər zaman cəsarətlə mənim xoşuma gəlir onun cəsarəti. Çalışır ki, maraqlı proqramla çıxış eləsin. Bu gün də çağırgahdan bəstəngar oxudu. Təbiidir, bilirsiniz, hər bir xanəndə görürsən ki, bir muğamı oxumaq istəyəndə, onu araya ərsəyə gətirəndə, illərlə onu öz süzgəcindən, daxili dünyasından keçir, deyir. Onu hazır, deyir. Ona tam hazır olur, sonra ifa eləyir. Amma bugün bizim bu uşaqlarımız, balalarımız, az bir zaman içində o tapşırığı alırlar və o sözlərlə, yeni qəzəllərlə bunu birləşdirirlər və istəyirlər onu təqdim eləsinlər və əlbəttə ki, bu çətindir, amma çətin də olsa öhdəsindən gəlir. Mən inanıram ki, Nəcibə gələcəkdə inşallah bu muğamları bir də süzgəcdən keçirdək, bir də belə gözəl-gözəl bunlara yanaşacaq, gözəl bir yanaşma ilə bunları öyrənəcək ki, doğrudan da o daha da gözəl bir xanəndə kimi yetişsin. Bugün də əlbəttə ki, onun qiyməti 9 bal. Mələk xanım Əyibova, buyurun. Axşamınız xeyir olsun bizim dəyərli tamaşaçılarımız. Nəcimə, düz deyir ustadlarımız, yəni sən ən bizim kiçik, gənc yaşlı iştirakçımızsan və hər dəfə də gözəl bir repertuarla çıxış eləyirsən. Sadəcə tövsiyəm odur ki, həmişə ifanda, ifa eləyəndə qulağın musiqiçilərdə olsun, eşit və tələsmə. Səni qovan yoxdur ki, tələsirsən, təmkinlə oxu, yaxşı. Və bir də bugün nəyi hiss elədim səndə? Sən bəm səslərdə artıq səsin düzəlib. Düzdür, işləyir səsin bəm səslərdə. Yəni, o da məni sevindirdi bugün. Amma səndən bundan artıq gözəl ifa gözləyirik. Çünki artıq həftələr az qalıb da. Sən irəliləməkdən yerində addımlama. Bugün sənə 9, amma öz üzərində çox çalış. Davam edək. Sərdar müəllim, buyurun. Axşamınız xeyir olsun, hörmətli muğamsevərlər. Nəcibənin ifasında qulaq astıq. Nəcibənin ifasında həmişə bizi cəlb eləyən odur ki, Nəcibə ifa etdiyi muğamları çox gözəl duyur, hiss edir və hər həftə də yeni bir muğama üst tutur və Səkinə xanım düz deyir, qısa bir zamanda yeni muğamları öyrəşmək, yeni qəzəllərlə onları uyuşdurmaq, sonra ortaya çıxartmaq asan düş deyil. Ona görə Nəcibə həm mənim üçün bir qoçaq qızdır, həm də istedadlı qızdır. Bir şey də qeyd edeyim, mənə xoş gələn odur ki, onun ifasında bir təmizlik, təravət hiss olunur. Hələ bunu həmişə qorusun, gözəldir.
Bugün ben senin ifanını ben beğendim. Ona göre 9 kıymet veririm. İlgar müəllim, söz sizdə. Mən də bütün bugünkü qonaqlarımızı, tamaşaçılarımızı və efirdən bizi dinləyən bütün muğam həvəskarlarını salamlayıram. Bizim bugün yenə də Şəhriyarın şeirləri səslənir və Şəhriyarın şeirlərinin bir məsələni mən qeyd eləmək istəyirəm ki, Azərbaycan xalqının ümumiyyətlə böyüklüyünün əlamətidir ki, tarixən, yüzillər ərzində bizim şairlərimiz bir neçə dildə rahat halda yazıblar. Yəni, Nizamidən Üzübəri biz bilirik ki, 3 dildə yazan şairlərimiz, 2 dildə yazan şairlərimiz, Füzulinin 3 dildə əsərləri var ki, heç biri obrundan əski deyil və Şəhriyarın şeirləri də yenə də 2 dildədir, həm Azəri türkçəsində, həm farsçasında və onun farsça olan şeirlərinin, qəzərlərinin tərcümələri də bugün uşaqlar tərəfindən oxunur. Yəni, həm orijinal türkçə olan şeirlər var, ifa olunan şeirlərin içində, həm tərcümə olunan şeirləri var. Yəni, bu da sənətkarın əslində böyüklüyüdür ki, İki dilin poetikasını öz ruhunda əxz elətdirə bilir və iki dilin poetikasını rahat halda, gözəl şəkildə çatdıra bilir. Yəni, sən oxuduğun şeirlərdə tərcümə şeirləri idi, tərcümə qəzəli idi və bizim bu sahədə də böyük tərcüməçilərimiz var, Azərbaycan dilinə tərcümə ediblər. Bir dənə mən iradı nəyi bildirəcəm sizə? O ki, muğamı öyrənən məqamda şeiri necə öyrəndiniz? Çalışın orada səlis öyrənin. Çünki sonradan mən sizə o iradı tutan da o yadınızdan çıxır, gəlib burada tezdən köhnə variantı oxuyursunuz. Və iki dənə xırda detal dedim sənə bayırdın da əhəmiyyətsiz şeydi, amma yerində olsaydı daha yaxşı olardı. Amma burada yenə birinci oxuduğun kimi oxudu. Deməli, öyrənən vaxtda necə beynimizə həkk olursa, onu dəyişmək çətin olur. Ona görə ilkin variantda, yəni mən bu tövsiyələri niyə görə deyirəm, biz adətən həmişə klassik ədəbiyyatda köhnədən, qəlizdən sadəyə gəlirdik, bu dəfə sadədən qəlizə apardıq. Deməli, qarşıda sizi daha çətin sınaqlar gözləyir, Seyid Əzim var, Füzuli var, Xətai var. Yəni, orada artıq çalışın belə xırda da olsa qüsurlar olmasın ki, bizə baxanlar, tamaşaçılar da irad tutmasınlar. Yəni, nə qədər rəvan olsa, nə qədər səlis olsa, o qədər yaxşıdır. Onun üçün yenə deyirəm, ilkin öyrənmə, əzbərləmə mərhələsində çalışın diqqətli olun. Çünki sonradan dəyişmək çətin olur. Hiss edirəm ki, yadınızda qalmır. Amma belə ifa xoşuma gəldi, yaxşı. Bu axşamam ilk iştirakçı Nəcibə Məmmədova 54 xal topladı. Arzu edirik, digər iştirakçılar da bu uğuru qazansınlar. Nə dərəcədə bu alınacaq? Bir neçə andan sonra biz bunu müəyyən edəcək. Sırada kimdir? Bunu əmkarım Nurlana yaxşı bilir. Buyur, söz səndə. Emil, əslində bu alqışlar həm ilk iştirakçının yüksək hallarına görədir, həm də yanımda dayanan bu oğlan üçündür. Rəhvan Qaçayevın bugün doğum günüdür. Amma ümid edirəm ki, bugün doğum günün olduğu üçün deyil, yaxşı ifa edəcəyin üçün yaxşı hallar alacaqsan. Necə hissedirsin özünü? Axşamınız xeyir olsun. Mən də dəyərli tamaşaçılarımızı, müsliflər heyətimizi salamlayıram. Özümü çox yaxşı hiss edirəm. İnşallah ki, ifam da yaxşı olar Allahın izni ilə. Mən düşünürəm ki, bu il üçün sənin həyatının ən yaxşı hədiyyəsi, məsələn, muğam müsabiqəsində olmağındır. Bəli, əlbəttə. Mənim ən böyük arzum idi. Yəni, illərdir təhsil alıram, öyrənirəm. Yəni, ən böyük arzum idi ki, ustadlarımızın qarşısında bir imtihan verim. Yəni, bu mənim üçün böyük uğurdu. Görək bugünkü imtihanın öhdəsindən rəvan necə gələcək. Uğurlar arzu edirik sənə. Buyur. Doy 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 do
eləmişəm hər gecə yarı. Ulduz soyaraq gözləmişəm hər gecə yarı. Gec gəlmədədir yar, genə olmuş gecə yarı. Gözlər asılı, yox nə qaraltı, nə də bir səs. Batmış qulağım, gör nə döşürməkdədir darı. Bir quş ayğam, bir quş ayğam söyləyərək gahdan inildər. Gahdan onu da yel deyə lay lay huş aparı. Daha bir məyəm yatmış hamı bir Allah oyaldı. Daha bir məyəm məndən aşağı kimsə yox, ondan da yuxarı. Qorxum budur, qorxum budur, yar gəlməyə birdən yarlarsın. Bağrım yarılar, sübhüm açılmaz səni tarı. Dan ulduzu istər çıxa, göz yalvarı çıxma. Dan ulduzu istər çıxa, göz yalvarı çıxma. O çıxmasa da ulduzumun yoxdur çıxarı. Aman, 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 aman. Yarım əman, əman, başda ağrı.
Eşkin ki qərarımda vəfa olmayacağım şayəm Eşkin ki qərarımda vəfa olmayacağmış Ey bilməm ki təbiyyət niyə qoymuş bu qərarı Ey ay dad bir dadaya Səhər söylədi durma Rişxəl dilə qırcandı Səhər söylədi durma Can qorxusu var Eşkin uduzdum bu qumarı Oldum qara gün aylalı O sarı teldə Sarı teldən bunca Axarsa məni tuşlar Dəryaya baxar Bəllidir çaylar naxar Mehrab-ı şəfəqdə Özümü səcdədə gördüyüm Ayəm, ağnəm, ağnəm, Qəmim yox, üzüm olsun sənə sarı Eşki var idi, şəhri yarın güllü çiçəkli Eşki var idi, şəhri yarın güllü çiçəkli Əfsus ki, qəza vurdu, xəzan oldu bahar Əman, əman, yarım əman Küsmüşəm səndən Yer ha, küsmüşəm səndən Ayrılıq şərabını içmişəm səndən Adildən Ayrılıq şərabını içmişəm səndən Adildən Sevmişəm nədir çarası adildən Səni mən sevmişəm nədir çarası adildən Sən bir səhər bağacı məndir göyəçin
bir göyərçək Etibar görməyib uçmuşam səndə adildə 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 Rəvan Qaçayev, tamaşaçılar sizi alqışladı, söz hörmətli münsiflərindir. Arif müəllim, istərdik siz fikirlərinizi bildirəsiniz. Buyurun. Rəvan, yaxşı oxuyursan bala. Biraz amma bəzən şahmalın nəfəsindən eləyirsən, biraz nə bilim, başqa yolla. Amma səsin zili də var, bəmi də var, ortası da var, mayəsə var. Hoşuma gəlir, yaxşı olur, özünlə belə təpərlisən. Amma bir şey var, o mənim fikrimdir. Müsvirlər heyətinin hərəsinin özünün öz fikri var. Amma sənin bu yolun var, ha. Rambaram, dum, dum, dadam, dum, bay, dum, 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 dum. Bax, bu nə yoldur, mən onu bilmirəm, onu ardan öyrənmişsən. O klasik yolumuz var, ha. Mən də səni tamaşaçılar kimi sevirəm, indi səni də əl çalacağım, qiymətini də kəsməyəcəm. Amma onu mən tapa bilmirəm, o nətər nəfəs, o nətərli onu məni başa salasın, onu bilmirəm. Amma yaxşı oxudun, zirəng oxuyasın, yaxşı, bildin fasonu da pis dövür, yaxşısan, toymalısan, edəsin. Yox, evləndirmək də olar, nə olmur ki? Təşəkkür, Arif müəllim. Davam edək, Əli Baba müəllim. Buyurun. Yaxşı oxuydu. Bu dəfə yaxşı oxuydu. Keçən dəfə yox. Bilirsən, Rəvan, bir şey ki, bilmirsən, onu oxuma. Sənə məcbur eləyən yoxdur ki, sən mütləq gərək şüşlər oxuyasan. Başqa, bax, bugün Mahurində oxudun. Oxudun, çox sağ ol da. Hamımız başa çıxdık ki, Mahurində oxudun. Çox da gözəl oxudun, yaxşı oxudun. İndi Arif müəllim sənə iraq tutur, Arif müəllim bizim böyük sənətkarımızdır, ixtiyarı var, ixtiyarı var, bu ayrı məsələ. Qaldı ki, bu gün Mahir indi oxudun, çox gözəl, mayəsi də gözəl, o siz uşaq deyirsiniz, uşaq döyür. Bunu bir kəlmə bilmək lazımdır ki, Mahirlar, iki dənə Mahirimiz var bizim, orta Mahir, Bir də mahurində, bunlar pəncigahdır. Pəncigah oxumaq lazımdır. Üşşaq qatardadır, üşşaq rastadır. Mən bunları demək istəyirəm, yəni özümü mən bilici kimi qələmə vermək istəmirəm. Amma olanı budur. Yəni belə olmalıdır. İndi üşşaq deyirsiniz, nə deyirsiniz, özünüz bilərsiniz, amma yaxşı oxudun. Əsələm. Sənə 9 veririk. Əsələm. Təşəkkür edirik. Doğru vurguladınız, Əli Baba müəllim. Hər bir münsif heyətinin haqqı var. Çünki siz böyük sənətkarlarsınız və təkcə Azərbaycanda deyil. Azərbaycanın xaricində onlar tanınır və bizim mədəniyyətimizi, Azərbaycanımızı tanıdılar. Alqışlar sizin şərəfinizə. Səkinə xanım, buyurun. Rəvan bizim maraqlı iştirakçımızdır. Yəni, müsabiqədə doğrudan da özünün fərqli çıxışları ilə demək olar ki, artıq tamaşaçılarının, dinləyicilərinin rəğbətini qazanır, ona qulaq asırlar, sevirlər onu. Bilirsiniz, tamaşaçı ilə ünsiyyət yaratmaq, onlarla birbaşa əlaqə yaratmaq ifa ilə bu da ən vacib bir şeydir. Bunu Rəvan bacarır. Bugün də Mahurində oxudu. Nə oxudusa hissələr bizim böyük sənətkarlarımız qeyd elədi. Yəni, oxuduqlarını hiss eləyir. Oxuduğunun içindədir. Bilir nə oxuyur. Bu da çox gözəldir. Təsnifi də çox gözəl oxudu, ifa elədi. İnşallah ki, biz ondan daha maraqlı, biri-birinə maraqlı ifalar gözləyirik. 9 bal. Mələk xanım Əyvuba, buyurun.
İfanı da təbrik edirəm, ad günü də təbrik edirəm. Sərdar müəllim. Mənə elə gəlir, Ravan özünə yaxşı, necə deyil, ad günü hədiyyəsi ilədi öz ifasını, gözəl ifa idi. Ancaq Ravan, bir şey deyim, elə hesab edir ki, sən bunu bir qədər də ağır oxuyaydın, ağayanı oxuyaydın, bunun bir halı bir başqa cür olardı, əsl mahur halını gəlib çıxar. Belə şeyləri, indi cavansan, qanun qaynayır, tez ötüb keçmək istəyir, bəzi yerləri tələsirsən, hətta deyək ki, o qəzəl özdə böyük qəzəl idi, şeir böyük şeir idi. Onun hərdən istəyirdi ki, onu bir hər beytini bir anlayaq, görək böyük şair nə deyir. Hətta sonuncu beytindəki Şəhriyarın eşqi vardı, güllü gülzarını qəza vurdu, xəzan oldu bahar. Bunu da bir üstündə diyanıydı ki, adam bu faciəni bir hiss elə. Çünki sənin dilin Şəhriyar yoxdur, onun əvəzində sən deyirsən bütün bunları. Ona görə sənin üstündə məsuliyyət böyüdü. Kəlmiyə də, tonuva da, halova da fikir verirdi. Çünki səndən biz gözləyirik. Ustalığın var, filan var, indi elə detallar var ki, onları artıq sən yerinə qoymalısın. Bugün 9. İlgar müəllim, buyurun. Böyük oğlan olasan. Rəvanın bugün ad günüdür, ona görə dedim. Böyük oğlan olsun və onu həmişə gözəl sənətdə, gözəl nailiyyətlərini biz görək. Və mən həmişə təkrar edirəm, onun şeirə münasibəti ilk gündən məni həmişə özünə bağlayıb. Çünki şeiri də içindən keçirdir. İndi ifa ilə bağlı dedilər, hiss eləyir filan, o incəliklər sənətkarlarımız qeyd elədi. Amma musiqini hiss elədiyi qədər şeiri də o cür ruhu ilə, canı ilə hiss eləyir. Və mən çox arzulayardım ki, o hissiyat şeirlə arasında olan rabitə həmişə qalsın. Və daha çətin şeirləri qarşıda, məsəl üçün, mən çox maraqla gözləyirəm ki, yəni biz hələ sadə şeirlərdən gedirik də, qarşıda Seyid Əzim var, Füzuli var, Nəsim indi bir mərhələ oldu, yenə olacaq finalda. İndi yəni o çətin mərhələlərdə görə həmin o rabitə yenə də qalacaq, yoxsa qalmayacaq. Amma mən ümid edirəm ki, yenə də qalar inşallah. Qiymətin isə təbii ki, 9-dur. Rəvan Qaçayev, bu axşam ifanıza görə 54 xal topladınız. Düşünürük ki, doğum gününüz üçün ən yadda qalan xatirə və hədiyə olacaq. Biz davam edirik. Hazırda növbəti iştirakçı çıxışını təqdim etməyə hazırdır. Doğru mu düşünürəm Nurlana? Səni yaxşı bilərsən. Məncə hazırdır. Burada hər uğurlu çıxışı belə qarşılayırlar. Hər halda bu da onun göstəricisidir ki, hamı bir-birinə həqiqətən də uğurlar arzu edir və çox mehriban abhava var. Hal-hazırda Türkanə Nəcəfova yanımdadır. Yəqin ki, sənin sualını o cavablandırmalıdır. Hazırsan çıxışına. Salam, axşamınız xeyir olsun. Mən də dəyərli müsiflər heyətini, biz izləyən tamaşaçıları salamlayıram. İnşallah yaxşı olar, hazıram. Həyəcanlanma, mən belə gəlir ki, hər şey ümumiyyətlə ən həyəcanlana biləcəyin anlar artıq çoxdan geridədir. Odur ki, sənə uğurlar arz edirik və səhnəyə yola salırıq. Kimi
alıb andın əvvəl Səni dildar elədim əmmanə Sərdayar elədi anayəy Əman əman
aman, aman, aman ay da qıfı dadey. Göldə gedən sonalar bir-birinə yanalar. Türkiyənə Nəcəfovu qarşınızda çıxış etdi söz hörmətli münsiflərində. Səkinə xanım, buyurun sizə işləyək. Vəzit dəyişdi, Mələk xanım Əyyubova. Buyurun. Türkiyənə, sən doğrudan həm səhniyə yaraşırsan, həm bilirsən, elə gözə səndə çox belə çoxlarında olmayan, yəni çox iştirakçılarda olmayan belə bir xüsusiyyət var ki, sən özünü sevdirirsən, tamaşaçıya, öz ifanla hiss eləyirsən, oxuduğun nə varsa, mahnını, muğamı hiss eləyirsən. Amma vilayəti xoşuma gəlmədi. Ondan sonra şikəstə ifarsı yumuşaq oxudun. Sən yəni, yumuşaq səsin var da, bir vilayəti də yəni həm xoşuma gəlmədi. Amma şikəstə ifarsı yaxşı idi, mahnını da hiss elədin. Ərağı da ki, doğru düzgün, yəni rahatlıqla oxudun, başa çatdırdın. Və buna görə də sənə bugün 9 verəcəyəm. Təbrik edirəm. Sərdar müəllim, buyurun. Türkanın bugünkü ifası yaxşı idi. Doğrudan da onun səsi çox incədir, haradasa hərdən belə söz deyirlər. Tembirində bir ipəkliyi var və oxuduğu bugünkü repertuar da onun səsinə çox uyğun idi. Sadəcə biraz mikrofondan elə bil uzaq idi onun. Səsin biraz az gəlirdi bizə. Ancaq bu oyuna belə biz eşitdik. Fikirləşirəm, hər şey yaxşı idi, mən də 9 qiymətləndirirəm. İcazə verin, Arif müəllim, müraciət edək. Buyurun. Bu tələbə
sevimli xanəndəmiz Səkin İsmailovun tələbəsidir. Yaxşı örgədir, yaxşıdır. Özü də o bir amma bir təsif var. Əlbətə və gedərsən bana, görsənə məliyə, əlbətə və gedər. Bax, o mahnı, bilmirəm, onun qarışıqdır, yoxsa bu, o hər şeydir. Yaxşı. Amma sakit dinməz oxudu və salam. Mən də 9 verirəm. Davam edək. Əli Baba müəllim, buyurun. Türkanı ilə Rəvan Mahirindini böldülər. Rəvan Mahirindinin mahiyyəsini oxudu, pənciyə yerini oxudu. Türkanı da ki, vilayətisini oxudu, şikestifaz, biraz da araq. Və salam. Çox sağ olun, hər ikisiniz çox sağ olun ki, bu ikisiniz bir mahirində oxuya bildiniz. Odur ki, mənə 9 verəcəm sənə. Çox sağ olun. Əli Baba müəllim, həmişə olduğu kimi özünə məxsus tərzdə qiymətləndirir. İlqar müəllim, sizə sözü verməmişdən əvvəl Səkinə xanım yəqin ki, öz fikrini deyəcək. Elə xalı bildirərək. 9. Buyurun. Bəli, Türkanənin ifasında şeir həmişə gözəl səslənir, amma bir məsələni xüsusi qeyd eləmək istəyirəm. Sən deyincə, Sənət Üniversitetinin tələbəsisən, biraz o teatrallıq, o emosionallıq, yəni hiss olunur səndə, səhnə mədəniyyəti biraz fərqlidir. Amma bir obrazda olma həmişə də, yəni tutan bir qəribə bir təbəssümlə həmişə oxuyursan, kədərli yerində biraz fərqli abu hava olsun, qəmgin yerində biraz başqa, yəni muğamın o dəyişkən mərhələləri ki var, ələr xüsusda şeirə uyğun, biraz müəyyən belə deyilir, obrazların dəyişsin. Bizdə indi, məsəl üçün, var elə indi aktyorluq sənətində də var, bəzən indi ki, məsələn, irad bildirəndə deyilir, tutan bu elə aktyordur ki, bütün rolu eyni cür oynayır. Yəni, çalış o cür olmasın, yəni müəyyən dəyişikliyini, işdə o üzərində, indi sən orada müəllimlərin var, bilirəm, gözəl müəllimlərimiz var orada. Şeirin və muğam şöbəsinin hissiyatına uyğun bir teatral bir hal nümayiş elətdirsən, o sənin üçün bir üstünlüydü gələcək üçün. Şeirdə də elə bir səhv olmadı, yəni bir yaratdıq bir şey yox idi, ona görə mən də 9 verəcəm. Beləliklə, bu axşamki ifasına görə Türkiyənə Nəcəfova 54 xal topladı. Hörmətli tamaşaçılar, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Azərbaycanın birinci vice-prezidenti Mehriban xanım Əliyeva muğam sənətimizin təbliği və inkişafı istiqamətində böyük işlər görüblər. Gəlin, ötən illərə qısa bir nəzər salaq. Ölkəmizin birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi ilə Heydər Əliyev Fondunun həyata keçirdiyi layihələrin nəticəsidir ki, UNESCO kimi nüfuzlu təşkilat Azərbaycan muğamının dəyərini etiraf edib. 2005-ci ilin aprelində Prezident İlham Əliyev Bakıda Beynəlxalq Muğam Mərkəzinin yaradılması haqqında sərəncam imzalayıb. Muğam Mərkəzinin layihəsinin Heydər Əliyev Fondunda təqdimatı keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və UNESCO-nun keçmiş baş direktoru Koishiro Matsuranın iştirakı ilə 2005-ci ildə Dənizkənarı Milli Parkda Beynəlxalq Muğam Mərkəzinin təməli qoyulub. 2008-ci ildə isə açılışı olub. Ötən illərdə Muğam jurnalının nəşrə başlaması, Muğam ensiklopediyasının, Muğam multimedia diskinin işıq üzü görməsi, Muğam televiziya müsabiqəsinin keçirilməsi bu əvəzsiz sənət nümunəsinin yaşadılması istiqamətində mühüm hadisələr kimi tarixə düşdü. Muğamla bağlı önəmli işlərin bir qolu Muğam müsabiqəsi neçə illərdir ki, uğurla həyata keçirilir. İndi isə gəlin, müsabiqənin dinləməsini davam edək. Sırada kim olacaq? Nurlana, söz səndə buyur, təqdim edin. Daha bir uğurlu ifanı, bax, bu cür alqışlarla qarşıladıq. Hal-hazırda isə növbəti iştirakçını səhnəyə yollamağa hazırlaşırıq. Vəliş Mirzəyev var yanımda. Vəliş, necə dəhval ruhiyyən, necə hissedirsən özünü, nə ifa edəcəksən bugün? Mən də xalqımızı, münsiflər heyətimizi, muğamsevərləri salamlayıram. Bu axşam Mirzə Hüseyin oxuyacım inşallah. Şükür, yaxşıdır. Soruşam, əhval Ruhiyyən yaxşıdır deyir. Şükür, yaxşıdır. Hər halda biz arzu edirik ki, ifan da çıxışın da yaxşı olsun. Uğurlar arzu edirik.
qədər tar mənim Sızlayır əhvalma Sübhə qədər tar mənim Təhsə tarımdır Qara günlərdə dildar mənim Çox vəfalı dostlarım vardır Yaman gün gəlcəyin Tardan özgə qalmayır Yar vəfadar mən, aman, aman, aman Yarım, aman, aman, hayda, de, hayda Dostlarım vardır yaman gün gəlcəyin Vəfalı dostlarım vardır yaman gün gəlcəyin Pardon özgə Gözlərimə hər təbəssüm sancılır neştər kimi Ayəm, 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 anəm, Gözlərimə hər təbəssüm sancılır gün neştər kimi Kibri xəncərdir ah, ol bir vəfayar mənim, ayəm, ayəm Aman, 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 ay dadı be, dadı Nazı yarın qara gözün Nazı yarın qara gözün Heyran, heyran, bahar üzün Heyran, heyran, bahar üzün Sasar yanamları Yandırar çölü düzün
saçar yanağları, yandırar çölü. Yaz olanda bağlarda gezer, yaz olanda bağlarda gezer. Kızın gülden gönleler bezer, kızın gülden gönleler bezer. Şeyler bezemiş telinde, görneğin teli var belinde. Çiçekler bezemiş telinde, görneğin teli var belinde. Şatan köne güne bakar, şatan köne güne bakar. Küle kurar amır peyin, oyan bu yanına atar. Küle kurar amır peyin, oyan bu yanına atar. Kaz olanda bağlarda gezer, kaz olanda bağlarda gezer. Kızın gülden gönleler bezer, kızın gülden gönleler bezer. Çiçekler bezemiş telinde, gönleğin teli var belinde. Çiçekler bezemiş telinde, gönleğin teli var belinde. Sultan ya, ya, ya. Oldan özgür.
Məliş Mirzəyev qarşınızda çıxış etdi. Söz hörmətli münsiflərindir. Sərdar müəllim, fikirləriniz maraqlı olacaq. Vəlişin ifasını biz həmişə gözləyirik. Çünki iştirakçılarımızın arasında Vəliş qədər muğamı hiss eləyən, muğamı yaşayan iştirakçılarımız çox deyil. Ona görə biz bunu həmişə Vəlişdə qiymətləndiririk və o da var ki, gör nə zamandır bunun səsində xəstəlik hələ də onu tərk eləmir. Mən çox arzu edirəm ki, Vəliş tezliklə sən bu boğazındakı, bu səsindəki xəstəliklər bir müalicə eləyəsən ki, sənə artıq narahatçılıq gətirməsin. Çünki sənin oxumağı da, fikrimi də yayındırır. Fikrin biraz qorxu içində oxuyursan ki, indi nəsə boğazın tutular yenidən filan. Yəni, bu narahatçılıq hiss olunur. Ancaq ki, yenə deyirəm, bütün bu çətinliklərlə bərabər sən elə şeylər edirsən ki, biz həqiqətən o muğamın incəliyini, gözəlliyini səndən ala bilirik. Ona görə mən hələ də sənə 9 verirəm. Davam edək. Arif müəllim. Vəliş yaxşı oxuyur, yaxşı səsi var, yapışıqlı səsi var. Doğrudan belə səslər tək-tək olur. Olur, el səs çox olur. Amma o yapışıqlı ürəyə yatan səs ayrı cür olur. O da bunda var, Vəlişdə var. Bir balaca soyuq dəyməsiz adı var, mən hiss eləyirəm onu. O düzələcək. Həmişə yaxşı oxuyur. Bu yarışmalarda hər dəfə də o yaxşı oxuyur. Mənim xoşuma gəlir onun səsi. Amma o əlini qulağının dibinə qoyma. Çünki ayrı şey var, lazım deyil. Yaxşı oxuyur. Səs yuxarıda da hələ indi biraz soyuq dəyməsi var, amma indi bax gör o seygahı nə cür oxudu. Sağ olsun, mən onun qiymətini 9 qiymətləndirirəm. Səkinə xanım, buyurun. Bəli, çox düzgün dedi Arif müəllim. Çox gözəl səsi və səs demiri var Vəlişin, həqiqətən. Və bütün oxuduqlarını hiss eləyir, gözəl muğam bilir, gözəl fərqli boğazlar eləyir. Belə deyək də, elə bilin onun yanaşması artıq bir xanəndə yanaşmasıdır. Yəni, bir xanəndə kimi ifa eləyir. Bunu hər iştirakçı üçün əlbəttə ki, demək olmaz, amma Vəliş üçün bunu demək olar. Doğrudan narahat oluram. Mən hər zaman istəyirəm ki, Vəliş, sən doğrudan da yaxşı, yaxşı ifa göstərəsən. Özünü qoru, səsini qoru. Bugün 9 bal. Əli baba müəllim, buyurun. Vəliş yaxşı oxuyur. Oxuyurdu. Amma nə olub sana? Xəstələnmisən, ha? Hə, görürəm, xəstələnmisən. Yo, gözə gəlmisən. Mənim aləmimdə gözə gəlmisən. Doğrudan da olur belə şeylər. Mən inanıram gözə. Hə, qaldı ki, səsli səndən alan yoxdur ki. Səssizlə bir dəfə yaxşı olur, bir dəfə pis olur, bir dəfə oxuya bilirsən, bir dəfə oxuya bilmirsən. Bu, hələ bu yolu sən yavaş-yavaş atdım deyirsən, hələ başqa çox şeylər gələcək. Bəli, bu işlər bizim başımıza gəlib görmüşürük, deyirsən. Narahat olma, sən oxuyacaqsan, sənin gözəl səsin var. Allah Teala hər adama o səsi vermir, amma verib, deməli, onun qədrini bilmək lazımdır. Bax, gör, nə ziyandır sənə, nə yiyirsən, yaxşı olmur. Bunu öyrənmək lazımdır. Yox, su içir, sözüm yoxdur, indi moddur su içmək. Cəmaat hamısı su içir. Amma narahat olma. Hə, narahat olma, olacaq.
Şamaxıda da biraz yaxşı oxumadın, mən qulaq asırdım evdən. Burada da vəziyyətdən çıxdın. İki ağız səqə oxudun, bəs elədi. Qaldı ki, narahat olma. Olur, səsdə belə bir şeylər olur. Onun üçün də narahat olma, 9 verəcək sənə, indi Allahın köməyinə. Bu da 9. Davam edək, Mələk xanım Eyvov, buyurun. Doğrudan vəlişsən, çox gözəl ifaçısan, gözəl iştirakçısan. Hər dəfə yaxşı ifa edirsən, düzdür, biz burdan narahat oluruq. Yəni, sənin səsində deməzdim, bəlkə də xəstəlik deyil, o bir narahatçılıqdır. O, səndən bir uzaq olsaydı, özün də dincələrdin bizdə. Amma istər-istəməz gör, sənin nə qədər gözəl səsin var, gözəl, yəni, ürəyə yatımlı, məlahətli səsin var ki, ustadlarımız, sən o narahat ifanın özündə də sənin gələcəyini görüb sənə yüksək qiymət verirlər. Çalış bunu doğruldasan. 9. İlqar müəllim, buyurun. Orada Şəhriyarın özünün gözəl bir beyti var. Ümumiyyətlə, Şəhriyarın ən gözəl şeirlərindən biridir və ələxsus musiqi ilə bağlı şeirlərindən olduğuna görə xanəndələrimiz də çox oxuyur onu ki, doğrudan yəni o tar, tək orada tar mənasında deyil. Ümumiyyətlə, sənət mənasında, insanın bir mənəvi ruh yaxın dostu, ruh dostu mənasında. Və onun bir yeri var, deyir, yer tutub qəmxanədə qıldım fəramuş aləmi, mən tarın qəmxarı oldum, tar qəmxarım mənim. Əbəs yeri, yəni bu beyti misal göstərmədim. İndi sizin üçün həmin o ürək dostu, ruh dostu sizin öz səsinizdir. Hesab eləsək ki, onun səsi, indi səs teli demirəm, mən ümumilikdə bir səs anlayışını ortaya gətirirəm. O səs həmin o tar simvolundadırsa, sizin ondan ən yaxınınız yoxdur. Onun da sizdən başqa heç kimi yoxdur. O sizə xidmət edir, siz də onu qorumalısınız. Yəni, o baxımdan, necə ki, Şəhriyar orada deyir ki, mən tarın qəmxarı oldum, tar qəmxarım mənim, siz də səsinizi o cür yanaşmalısınız. O baxımdan, yəni ki, qorumaq, onun qayğısına qalmaq, onu əzizləmək, onu bir canlı varlıq hesab eləyib, onun bir nazını çəkmək sizin öhdənizə düşür. Amma görünür ki, sən biraz kobud rəftar edirsən səsindən, onu hələ tam ünsiyyət qurmamışsan onunla. Olmaz belə şeydə. Yəni, indi bir həftə, iki həftə, növbəti həftələrdə də bu proses davam eləsə, mən inanmıram sən yüksək qiymət alasan. Nə formadasa, yəni o problemi həll eləyinə, çünki sonra artıq fərq əmələ gəlir ki, niyə filan kəs üçün güzəşt olundu, bizə güzəşt olunmadı filan. Yəni, mənə elə ki, gələn həftəyə qədər nə inirsən elə, sən o səsin problemini aradan qaldır ki, mən də qiyməti salmayacağım, amma gələn həftə üçün çalış, hər şey güzəl. Əminin ki, nəzərə alacaq. Fəliş Mirzəyev, 54 xal topladı. Davam edirik. Daha 3 iştirakçı gözləmə otağında öz növbəsini səbirsizliklə gözləyir. Hazırda kim olacaq və gözləmə otağında vəziyyət necədir? Nurlana, sən yaxşı bilərsən. Gözləmə otağında hər şey qaydasındadır. Muradın əhval rüqəsi bugün hamıdan yaxşıdır. Hər halda inandırıq ki, çıxışı da belə olacaq. Amma sıra növbə Muradın deyil. Suma Tapdıqova hal-hazırda səhnəyə çıxmağa hazırlaşır. Qeyd edim ki, artıq bugünlük 4 iştirakçının ifası geridədir və hal-hazırda 5-ci iştirakçı qeyd etdim kimi Suma artıq gördüyünüz kimi səhnədədir və öz iştirakına, öz ifasına yəqin ki, hazırdır. Biz ona buradan uğurlar arzu edirik. Biz davam edirik. Növbəti iştirakçı Suma Tapdıqovadır. Düşünürük ki, ifa etməyə hazırdır. Xoş gördük. Ovqatınız necədir? Çox sağ olun. Minnətdaram. Və ifa edəcəyiniz nə olacaq? Belə, ilk öncəliklə ustadlarımızı salamlayıram. Müsiflərimizin qarşısında baş əyirəm. Oxuyacağım muğam Zabul Seycah olacaq. Və öz müəllimlərimə təşəkkür edirəm. Xalq artistləri Teyyub Aslanov, hal-hazırda bütün əziyyətimi çəkən Gülyana xanım Məmmədovaya öz dərin minnətdarlığımı bildirirəm. Və bu günləri məni bura dəstəkləməyə gələn 2 qat şöhrət ordenli, 2 qat paralimpiyatçımız İlham Zəkiyevə öz dərin minnətdarlığımı bildirirəm. Biz də salamlayırıq. Xoş gördük. Və düşünürük ki, artıq ifanızı təqdim etməyə hazırsınız. Doğru mu fikirləşirik? Bəli. Elə isə buyurun. Bəli, çox sağ olun. Müzik
asılıbdır bağrına daim eder. Keçib olub keçəni sən də gəl peşiman olum. Gedən həyatını qaytar dübarə aşiqinə. Zəif vücuduma qüvvət gətir. Zəif vücuduma qüvvət gətir. Mənə can ol, abalam. Həbibim, ol bu ağrı yarəmə mənim məlhəm. Gəl, ey təbib, bu ağrı dərdə yaxşı dərman ol. Şəkərli,
süfrənə oldum sənin qonaq gözəlin. Şəkərli süfrənə oldum sənin qonaq gözəlin, ciyər qan içənə. Thank you.
vüsal müjdəsini vermiş aşıq əyəbədi deyən kim oldu? Deyən kim oldu? Çəkil gir əsir hicranı. Suma tapdığımın ifasını təqdim etdim. Tamaşaçılar sizi alqışlarla mükafatlandırdı. Sev-sərmətli münsiflərindir. Səkinə xan, buyurun. Suma, sağ ol. Əli, o mənim bir gözəl sözü var, deyir, çox sağ ol. Yəni ki, doğrudan çox gözəl. Çox gözəl, yəni gözəl bir, belə deyək də, zabun muğamı təqdim elədim. Gözəl təsniflə başladım. Çox həssaslıqla, çox belə hissiyyatla. Yəni burada təbii ki, sən gözəl ifa elədin, amma müəllimin də çox böyük əziyyəti var. Mən ona da sağ ol deyirəm. Sağ ol, Gülyaz. Səni belə hazırlayır, sən də belə canla, belə necə deyərlər, qeyrətlə mən deyərdim ki, doğrudan da yanaşırsan, öyrənirsən. Bax, elə sənin bu cəsarətvə görə, bu istəyivə görə, əlbəttə ki, sənə bugün 9 bal. İnşallah ki, inanıram ki, bu 10 olacaq. Davam edək. Əli Baba müəllim, buyurun. Çox sağ ol. Gözəl oxudun. Hər şeyi oxudun. Amma mən özüm, bu mənim fikrimdir. Yəni, özüm deyirəm. Manan da İhsar bir dəfə xan əminin keyfi gəlib, oxuyub, onunla da bağlanıb. Və Allah rəhmət eləsin. Manan da İhsar ona yaraşırdı. Çünki o hisarda diyanırdı,
Doğunca hisar oxuyurdu, hisarın ayağını eləyirdi. Ondan sonra mananı bu xalisə keçirdi. Siz hələ bir ağız oxuyursunuz, mən sənə demirəm, mən ümumiyyətlə, hamısını deyirəm. Hamısını deyirəm. Bir ağız oxuyurlar, hisar keçdilər müxalifə. Olmur. Hisarın ayağını eləmək lazımdır. Ən çətin şey hisarın ayağıdır. Başa düşsən. Odur ki, xanəmidən sonra gərək biz özümüz hamımız məsələni qoyaq ortalığa ki, xanəmindən sonra heç kim ona oxumasın. Çünki o ilə getdi, xanəminə getdi. Desən, qalan şeyləri manəl müxalif, müyəz, sabıl, zabılın ayağı, hamısı düppədüzdür, qəşəngdir, gözəldir, belələb olmayan kimidir. Çox sağ ol, yine, çox var ol, 9. Arif müəllim, buyurun. Əvvəla mən Gülyana xanıma çox sağ ol deyirəm. Mən həməşə onlara iki bacıya Gülyana Alyanaq deyirəm. Alyanaq da sağ olsun, bugün ad günü də onu təbrik edirəm sənin ürəkdən. Çox gözəl, bax bu tələbəni öyrətmişsən, gözəl nəfəslər elədi, çox yaxşı oxudu. Mən doğrudan da 9-a layiq oxudu. Oxumaq nə tər olur, ha, balam, belə olur. Çox qoz. Sərdar müəllim, buyurun. Doğrudan da Suma bugün ən yaxşı ifalarının birini göstərdi. Və demək olar ki, artıq onun ifası tamam dəstgaha yaxınlaşmışdı. Çünki çox şöbələri, əksəriyyətinin çətin şöbələri oxudu və hamısını da maraqlı oxudu və bir şey qeyd edeyim ki, mən bugün Sumada əvvəlki ifalarında bəzən biraz ahvaylı boğazlar olurdu, onları eşitmədim, bu yaxşıdır. Çünki muğamın öz ifa tərzi var, onlar isə biraz başqa janra çəkir və demək olar, sən artıq muğamı bütün o incəliklərini mənimsəyirsən, mən də sənə 9 qaldırıram. Devam edək, Məlik xanım Eybaba, buyurun. Suma, hamı səni çox istəyir, mən də sənin ifanı çox istəyirəm. Amma heç vaxtı tənqiddən siz sıxılmayın, tənqiddən incimeyin. Əksinə, tənqiddən həmişə gözəl nəticə əldə olunur. Keçən həftəki ilə bu həftə arasında görür, nə qədər fərq var. Bu həftə sən halal 9-unu alırsan və ustadlarımız demişkən, ona artıq sən irəliyirsən. Bugün sən də sağ ol, müəllimən də sağ olsun. 9. İlqar müəllim, buyurun. Bugün həm Sumanın özünə, həm də müəlliməsinə, bizim gözəl sənətkarımız Gülyana xanıma çox gözəl sözlər deyildi. Mən də indi öz sahəmdən, sözlə bağlı bir incə məqamı qeyd eləmək istəyirəm ki, bu da həm Sumanın, həm də onun müəlliməsinin, həm zəhmətkeşliyinin, həm peşəkarlığının əlamətidir. Biz həmişə, mən keçən müsabiqələrdə də şeir paylayanda, çox olurdu, məsəl üçün, uşaqlar ki, mənim bunu otuzdura bilmədiyi başqa qəzəl verin bizə, bunu nə bilim, sala bilmədiyi filan muğama, deyiş başqa qəzəl, yəni və həmişə də belə qarışıqlıq yaranırdı. Və mən onu qeyd edeyim ki, birinci gündən hələ bir dəfə olmayıb ki, Suma desin ki, hansısa bir qəzəli otuzdura bilmədiyi bir muğama. Müəlliməsi ilə bir yerdə zəhmət çəkiblər, əziyyət çəkiblər. Yəni bir dəfə hələ hansısa bir şeirin geri qayıtdığı olmayıb ki, müəllim bunu otuzdura bilmədiyi başqasını ver. Eşq olsun sənə də, sənin müəllimə də. Suma Tapdıqla bu axşamki ifasına görə 54 xal topladıq. Davam edək, bu uğuru digər iştirakçılara da arzulayırıq. Hazırda gözləmə otağında kim öz növbəsini gözləməkdədir? Nurlana, sən yaxşı bilərsin. Murad Rüstəmzadə öz növbəsini gözləməkdədir və qeyd etməliyəm ki, bugün deyəsən bütün iştirakçılarımız 54 xala layiq görülüblər. Bu da çox gözəl göstəricidir, hamısını ürəkdən təbrik edirik. Və elə sırada özü ifasını təqdim etməyə hazırlaşan növbəti 6-cı iştirakçı Murada da uğurlar diləmək istəyirik. Murad, necəsən? Çox sağ olun, yaxşıyam. İlk növbədə hər vaxtınız xeyir olsun. Dəyərli qonaqlarımızı, tamaşaçılarımızı salamlayıram. Efir qarşısında əyləşən tamaşaçılarımızı da salamlayıram. Və dəyərli müsullərimizi də salamlayam. Oxuyacağım muğam inşallah Ras muğam olacaq. Uğurlar sənə bir daha. Buyur, səhnə sənindir. Müzik
Gənc kəyən sevdiyim o incə nigar gəlmişdi. Ey könül, ey könül gülşəni tufanlı zamanın keçmiş. Yasəmənli çəmənə tazə bahar gəlmişdi. Raksa gətirmişdi çəmən su sənin Mehəsi raksa gətirmişdi Mehəsi raksa gətirmişdi çəmən su sənin Gül gülü bülbül o gün Gülşənə yar gəlmişdi Eşidirdim fələyin mən əbədi nəğməsini Eşidirdim fələyin mən əbədi nəğməsini Mehri çöhrəmdə mənim Xəndən isa gəlmişdi ayaman, ayaman Fərhadın tişəsi, əfsanə deyim şiirinlə Şa
şəsi əfsanə deyib şiirindən Kostrovun qarşısına orada şar gəlmiş edəyəm Sərvin nazım mənə bir anda yaxın düşmədi heç amaya Bir anda yaxın düşmədi heç Qolbudan atmış idi Üstünə bar gəlmiş idi İstədiyim bir də tutum Mən ətəyinlə yapışım Yolum üstə mənim ol Sevgili yar gəlmiş idi Çox çağırdı Mən uzaqdayım Səmər olmadı hey hey çay aman aman Yar aman aman ah yar aman Çox çağırdım mən uzaqdan səmər olmadı heç Qaçdı ahu kimi yar yer ona dayar Gəlmiş idi ay aman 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 Aman, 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 yar, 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 aman, yar, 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 aman, yar.
Məsliyin dadlığı çöhrəmdə dirəşkin Xosravın qarşısına Ordaşkar gəlmişdi Məsliyin dadlığı çöhrəmdə görünmür daha Ağrı sarmış başımı Həsrətən bənzər kimidir Ah, əfsünkarım yer Həsrətən bənzər kimidir Kimsə bilməz ki, nə üçün yer Aləmə xayar gəlmişdir Şəhriyan yazmışım, yox, incə pərişan qəzəliyəm Çünki yar zülfü tək aləm ona qar gəlmişdir Aman, aman, aman Sarama soldum, günü dağ oldum, sarama soldum, günü dağ oldum, sarama soldum, günü dağ oldum, sarama soldum.
Əyləşin. Münsiflərin sizə deyəcəyi var. İndi şahidi olacaq. Murad Rüstəmzadə. Arif müəllim. Buyurun. Murad. Gözümü satayım şeye. Yaxşı səsin var, oxuyursan, özə belə maşallah qəhrəman oğlansan, qorxmursan heç nədən. Səsindən də qorxmursan, hara gəldi dartırsan. Və mən sənin qiymətini kəsməyəcəm. Amma çünki sənin bizim görkəmli sənətkarımız Əlbaba Məmmədovun dərsini almışsan, sonra da ki, Abbasov Qəzənfərin dərsini almışsan, oradan buradan dörgənmişsən, maşallah, hərdən bir alimin də yanına gedirsən orada, anaz elib gəlirsən, yaxşıdır. Amma biraz çalış, biraz çalış o məyyən yerlərə zadı, özün yaxşı bilirsən. Çox da zillərə zada qaçma. Yaxşıdır. Mən sənə 9 verirəm, amma gərək çalışasan. Səkinə xanım, buyurun. Murad, yəni bizim, belə deyək də, səsi olan ifaçılarımızdandır. Əlbəttə ki, bizim doğrudan da ümidlərimiz çoxdur. Yəni ki, ümid edirik ki, Murad, inşallah davam edəcək müsabiqəni uğurla, müvəffəqiyyətlə. Böyük ümidimiz var. Rast muğamı oxudu. Yaxşı idi, Bərdaş Bayi, Üşaq Hüseyni, vilayəti bir əz mənim fikrimdə xoşuma gəlmədi, o mənada yaxşı başladın. Bir əz orada artıq boğazlar elədin. Onları yıxsan, çünki o vilayətinin də özünün bir halı var. O qədər belə bir-iki dən artıq şeyrə elədin ki, bir əz elə bil uzaqlaşdın ondan. O mənada, yəni qalan hər bir şey öz qaydasındadır, yaxşıdır. Belə təsnifi də belə elə bil ki, ehtiyatla, səliqə ilə ki, axıra qədər çatdıra biləsən. Təbii ki, mən səndən daha da uğurlu çıxışlar gözləyirəm. 9 bu. Əli Baba müəllim, buyurun. 9 xan. Məlik xanım Əyibova, buyurun. Murad, doğrudan ustadlarımız düzgün buyurur. Yəni, biz səndən doğrudan çox şey gözləyirik də, yəni sənə ümid bəsləyirik. Ona görə, amma zəngülələrin düzəlir. Bax, zəngülələrin düzəlir. Bir də qəzəli oxuyanda, ümumiyyətlə, sən elə oxuyursan ki, sözlər başa düşülmür. Düzdür söz, İlqar müəllimin işidir, amma istər-istəməz dayana bilmədim. Yəni, elə de ki, o sözlər aydın eşidilsin, yəni ifaçıya... Əsas, yəni, vacib şərtlərdən biridir ki, bu, yəni, sən qəzəli oxuyanda, ümumiyyətlə, yəni, ifanda sən sözlər başa düşülməlidir, ona da fikir ver. 9. Sərdar müəllim. Murad oxuyanda bizim özümüzdə bir rahatlıq əmələ gəlir. Çünki usta oxuyur, səsi də gözəldir və səsinin imkanları da böyüdür bu. Özü bir muğam ifaçı üçün çox vacib şərtlərdəndir. Sadəcə, necə deyərlər, Murad öz varını xərc deyəndə gerə bir qədər simicdik deyiləsin. Hərdən elə bil ki, biraz artıq olur, uzun olur. Yəni, ehtiyac yoxdur. Nə qədər bizim şöbələrin özünün elə bil öz həcmi var. Həcmini artırmağa ehtiyac yoxdur. O həcmində olanda daha da yaxşı təsir göstərir. Ancaq İrfan, yenə deyirəm, gözəl idi, 9. İlqar müəllim. Düzdür, mən də o iradına razıyam ki, şeiri tələsə-tələsə keçirsəm. Bəzən özü bir məsələ var ki, tam elə ifaçı var, həmişə elə oxuyur. Sən də bilmirəm, deyə o şöbədən şöbəyə keçəndə, ya hansı, elə yerlər var ki, onu çox rahat, səliqəli tələffüz edirsən,
Bir də görürsən, hansısa beytlərdə biraz elə bil tələsirsən. Yəni, çalış elə hamısında eyni cür olsun. Və mən Şəhriyarla bağlı, indi mən boynuma düşən əsas ədəbiyyatdır və bu Şəhriyar həftəsini yekunlaşdırırıq və doğrudan da Azərbaycan və Şərq ədəbiyyatı üçün çox əhəmiyyətli sənətkarlardan biri idi ki, bir həftə ərzində uşaqlarımız, ifaçılarımız onun şeirlərini çatdırdılar tamaşaçılarımıza, bütün dünyadan bizi izləyən tamaşaçılara. Və Şəhriyarın poeziyasının artıq yarım əsrdən çoxdur ki, nə qədər aktual olduğu bizim üçün bu şeirlərdə də özünü göstərdi. Əbədiyyətini, Şəhriyar o şeirin əbədiyyətini elə bil bizə sübut elədi. Hərçəndir ki, bir şeirində biraz təvazökarlıqla biraz başqa cür qeyd eləyir. Bu şeirin yəni bir neçə variantı var. Mən indi internetdə kitablarda müxtəlif cür görmüşəm, amma indi mən bir variantını deyəcəm. Ola bilər tamaşaçılarımız bir başqa cür variantını bilmiş olalar. Fars şeirlərinin içindədir. Deyir, cəvani şəm rəh kərdəm ki, cuyəm cavidani ra. İndi zindəqani də deyirlər, amma cavidani ra oxumuşam mən. Cəvani şəm rəh kərdəm ki, cuyəm cavidani ra. Nə yaftəm cavidani ra və qom kərdəm cəvani ra. Deyir, bütün cavanlığımı həsr elədim ki, bir əbədiyyət axtarım, əbədi həyat axtarım. Amma sonda əbədi həyat da tapmadım. Cavanlığım da hədər oldu, getdi ortalıqda. Yəni, belə bir kinayə ilə öz-özünə yanaşır, amma əslində bir təvazökarlıq var burada. Çünki elə bu həftə Şəhriyarın şeirlərinin oxunmağı və bizim tamaşaçılar tərəfindən necə qarşılanmağı onu göstərdi ki, Şəhriyar əslində həmin o dediyi o cavanlığını boş-boşuna həsr eləməyib. Həqiqətən də əbədiyyəti tapıb və nə qədər Azərbaycan xalqı varsa, dünyanın hər tərəfində yaşayan Azəri türkləri varsa, Şəhriyarın poeziyası da bu cür həm şifahi formada, həm yazılı formada, həm də bu cür xanəndələrin ifasında səslənəcək. Sənin qiymətin isə təbii ki 9-dur, amma o sözlərə fikir verdi, tələsmə. Murad Rüstəmzadə, 54 xal topladız. Və bu axşam olan son iştirakçı hazırda, hörmətli tamaşaçılar, qarşınızda çıxış edəcək. Onu bu səhnə həmkarım Nurlana yola salacaq. Sonra sən özündə gəl, tədbiri yekunlaşdıraq. Mütləq, Emil, çox sağ ol və daha bir 54 xal toplayan iştirakçını təbrik edirik. Hal-hazırda elə vurguladığın kimi yanımda bu gecənin sonuncu iştirakçısı İlahə Rüstəmova var. Ümumiyyətlə, düşünürəm ki, İlahə artıq öyrəşib sonuncu çıxış eləməyə. Bəli, axşamınız xeyir olsun. Mən də dəyərli müsiflər heyətimizi və bizi izləyən tamaşaçılarımızı salamlayıram. Ən çox sonuncu iştirak eləməkdə nəyi bəyənirsən də yaxud bəyənmirsən? Mənim üçün fərqi yoxdur, bəyənmədiyim tərəfi yoxdur. Amma mən bir şey açıqlayım ki, az öncə İlahə söylədi ki, o sonuncu çıxış eləyəndə ona heç kim rəy fikir bildirmir. Yəni, sadəcə olaraq xalları görür qarşısında. Görsəm, mən sənin yerinə dedim, amma bilmirəm bu dəfə necə olacaq. Hər halda sənə uğurlar arz edirik, inanırıq ki, çıxışın gözəli olunacaq. Dəramə deylərəm şuri
fızıldayar sinemin sazı, dəramət eylərəm şuri. Çobanım səndə səlməkləyə, sızıldatar təmburi. Hüseyni kakili, Hüseyni kakili, Üzayar getdi, nəzm olmuş kəsr, Çağı yer, Şahnazımı mənzum edək, Bu şehr mənsur Şikəstə qəddi Azərbaycan, dil keçlə qılsın rast. Şikəstə qəddi Azərbaycan, dil keçlə qılsın rast. Əraqim Bakıdan endil, Firuzda bağlama huri. Çal çargahda Çargahda zabıl müxalif varsa məqlub Həsar içlə darıqdın, qoy darə çəksinlər Mənsuri, əman, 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 ey yarım Əman, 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 ayda, daycanım, ey. Dad əlindən, ay gözəl, be, dad əlindən, ay gözəl. Dad əlindən, ay gözəl, be, dad əlindən, ay gözəl. Gedərəm Gürüstana sənin əlindən ay gözəl Gedərəm Gürüstana sənin əlindən ay gözəl Özü ceyran balası bir cüt maral ilə gəlir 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 Ay, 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 ay,
çalım çargahda Zavabul muhalif varsa məqlubə Həsar üçlə darıqdım Qoy qara çəksinlə mənsur yapamam Publish.
İlahi Rüstemova'nın ifasını. İlahi Rüstemova. Bütün münsifler yekil olarak 9 halla sizin ifanızı değerlendirdiler. Ve bu demektir ki artık bugünün növbəti ve sonuncu iştirakçısı da 54 hala layık görüldü. Bu arada örmətli izleyiciler, bu arada onu söylemeliyim ki 7. Muğam televiziya müsabiqəsinin final mərhələsi üzrə növbəti dinləmə başa çatdı. 2. onluğa daxil olan iştirakçılar bugün öz sözlərini dedilər. Hörmətli tamaşaçılar, istəkli muğam sevərlər. İndi isə münsiflərin verdikləri balların hesablama prosesi gedir. Xatırladaq ki, müsabiqənin qaydalarına və şərtlərinə uyğun olaraq ən az xal toplayan iştirakçı çox təəssüf müsabiqəni tərk etməli olacaq. Bəli, əziz izləyicilər, rejissorumuz hal-hazırda bildirir ki, nəticələr hazırdır və biz hal-hazırda yekun balları ekranda görəcəyik. Diqqət monitorlara. Hüseyin Səba, 54. Zülfiyə Cəbrazadə, 54. Xəyal Hüseynov, 54. Faiq Əkbərov, 54. Nəcibə Məmmədova, 54. Rəvan Qaçayev, 54. Türkiyana Nəcəfova, 54. Vəliş Mirzəyev, 54. Suma Tapdığova, 54. Murad Rüstəmzadə, 54. İlahə Rüstəmova, 54. Qələm Qocamanova, 51. Təriyil Vəliyev, 48. Və nəticələrdən bəllidir ki, bugün müsabiqəni Təriyil tərk edir. Biz ona yalnız və yalnız yaradıcılıq uğurları arzu etmək istərdik. Qətiyyən ruhdan düşməsin, arzu edir ki, ifasını cilalasın və öz üzərində daha da çox çalışsın. Nəyinsə sonu, nəyinsə başlanğıcı da düşünürük ki, Təriyil üçün bu yaxşı bir təcrübə oldu. Ona daha böyük uğurlar diləyəm. Biz sağollaşırıq həmin istəkçilər. Hörməli tamaşaçılar, istəkli muğam sevərlər. Beləliklə, Heydər Əliyev Fondunun dəstəyi Azərbaycan Mədəniyyəti Fondunun layihəsi əsasında Mədəniyyət Nazirliyinin yaxından iştirakı Azərbaycan Televiziyasının təşkilatçılığı ilə keçirilən 7-ci muğam televiziya müsabiqəsinin növbəti axşamının sonuna doğru irəliləyirik. Bəli, yeni həftənin ikinci günü, yəni mayın 7-sində Beynəlxalq Muğam Mərkəzində eyni saatda 20:50-də sizinlə görüşmək ümidi ilə vidalaşırıq. Onu da qeyd etməliyik ki, iştirakçıların repertuarında klassik şairimiz Seyid Əzim Şirvaninin qəzəlləri olacaq. Gəlin növbəti iştirakçılara uğurlar diləyərək sizinlə yenidən 7 may tarixində görüşənərək deyirik. Gecəni isə biz aparırdıq. Sevimli həmkarım Emin Şəhzadə və güləriz həmkarım Nurlan Cəfərova. Salamat qalın.